أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد أعزائي المحترم kardeşler. Artık bildiğiniz için biz Şaban ayına dahil olmuşuz bir neçe gündür. O Şaban ayı da bilirsiniz Ramazan ayının astanasıdır. Necə alimlerdir Şaban ayı Ramazan ayına bir müqəddimədir, bir hazırlıqdır. Və Şaban ayında Peyğəmbər sallallahu aleyhi ve sellem oruç tutmağı çox aldardı. Həmçinin gəlib sələflərdən ki, onlar bu ayı siyam və qiyam adlandırarlar. Siyam və qirayət adlı ayı adlandırarlar. Yəni çoxlu oruç tutmaq və çoxlu Quran oxumaq ayı. Beləcə gəlib ki, bir neçə dəfə Şaban ayında Quranı xətm eləyərdilər. Gör hələ onların halı Ramazanda necə olub. Və belə baxanda ki, məsələn, Şaban ayının fəzilətinə, Ramazan ayının fəzilətinə, görürsən ki, hamısı Qurana görədir. Hamısı Qurana görədir. Cəbrail əleyhissalam, baxın, mələklərin ən xeyirlisidir. Niyə görə? Çünki vəh gətirdiyinə görə, vəh çatdıran olduğuna görə. Gətirdiyi vəhlərin içində də ən fəzilətlisi Qurani kərimdir. Və Cəbrail əleyhissalamı digər mələklərdən üstün tutan Qurani kərim səbəbidir. Cəbrail əleyhissalamla Muhammed sallallahu aleyhi ve sellemə Qurana indirib. Qurana indirib. Və ona görə də Muhammed sallallahu aleyhi ve sellem Adəmdən xatəmə qədər və bütün nəbilərdən, rasullardan, siddiqlərdən, şəhidlərdən, salihlərdən ən xeyirlisidir. Çünki Quran ona inmişdir. Ona nazil olmuşdur. Və bizim ümmətimiz də digər ümmətlər içində önə çəkilmiş ən xeyirli bir ümmətdir. Necə Allah Subhanahu taala Qurani Kərimdə buyurur. Kuntum xayra ümmətin linnəs, kuntum xayra ümmətin uxricət linnəs. Siz bir ümmətlər içərisindən çıxarılmış ən xeyirli bir ümmətsiniz. O da yenə bizim Quran-ı Kərim gəldiyinə görədir. Və həmsinin qardaşlar, o yerlərdə, o bölgələrdə ki, Quran-ı Kərim nazil oldu Peyğəmbərimiz sallallahu aleyhi ve sellemə, o bölgələr də xeyirli bir bölgələrə çevrildi. Və o bölgələrdən ki, Quran yayıldı, dəvət nəticəsində dəvət səbəbi ilə digər bölgələrə o yayılan yerlər sanki günəş və o yayılan dəvət də günəşin şualarıdır ki, yayıldı yer üzünə. Və beləcə o bölgələr də Quran səbəbi ilə fəzilətli və xeyirli bir bölgələrə çevrildi. Və beləcə də biz hər birimiz qardaş olar. Hər birimiz necə ki, ümmət olaraq ən xeyirli ümmətik, çünki Quran inib bizə, Qurana tabi olan bir ümmətik. Və beləcə də fərdi-fərdiliyidə, əgər biz hər birimiz o Quranı qəlbimizə daxil etsək, o Quranı oxusaq, öyrənsək, ona əməl eləsək, biz özü-özümüz də bu ümmətin içində ən xeyirli bir insana çevrilə bilərik. Ən xeyirli insanlardan ola bilərik. Və necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm nə buyurur? Buyurur ki, xayrukum mən təalləməl Qur'anə və alləmə. Sizlərdən ən xeyirliniz Quranı öyrənən və öyrədəndir. Görürsünüz, hətta insanların, bu ümmətin içində də fərdi-fərdiliyi də xeyirli olmağa səbəb nədir? Qur'an-ı Kərimi öyrənmək və onu öyrətmək. Və ona görə, qardaşlar, bu Qur'an məsələsinə diqqət yetirmək lazımdır. Qur'anı tərk eləmək olmaz. Hansı ki, hələ Peyğəmbərin dilindən Allah Subhanahu taala Qur'an-ı Kərimdə buyurur ki, artıq bir ümmətim, qövmüm Qur'anı tərk elədilər. Və bugün də bu bizim halımızdır, vaqi halımızdır ki, həqiqətən də biz Qurandan uzaq düşmüşük. Yəni, Quranı nə oxunuşda haqqım veririk, nə əzbərləməkdə haqqım veririk, nə ona əməl eləməkdə onun haqqım veririk, nə onunla hökum verməkdə onun haqqım tam olaraq veririk. Və beləcə nə deyək, Quranın haqqım vermiş olmuruq. Lakin bununla yanaşı da istəyirik xeyirli bir ümmət və xeyirli bir müsülman olaq. Bu Ramazan ayı gəlir, Ramazan ayı da Quran ayıdır, bilirsiniz. Və Ramazan ayında da Allah Taala Qurani Kərimi nazil eləyib. Ramazan ayının Qədir gecəsində. Və məhz ona görə də Qədir gecəsi də min aydan xeyirlidir. Və ona görə də Ramazan ayı ayların ən xeyirlisidir. Yenə də səbəb nədir, qardaşlar? Qurani Kərimin o ayda və o gecədə nazil olması, o saatlarda nazil olması.
Ve ona göre bu ayı elə karşılamaq lazımdır ki, elə hazırlaşmaq lazımdır ki o aya, neyinki o ayın içinde, o ay gelmemişten o aya elə hazırlaşmaq lazımdır ki, bu da Şaban ayı bizim için büyük fırsatdır. Ki o aydan, Ramazan ayından bazarlıqca istifadə edin. Çünkü 11 ay gözləyirik ki Ramazan ayı gelsin, çıksın. Ve Ramazan ayı girsin ve bu ayın siyamıyla, qiyamıyla Allah'tan bağışlanma umuruq. Lakin görürsün Ramazan gelir, gelir. Lakin layiqincə bundan istifadə edə bilirik. Buna da səbəb nədir? Günahlarımız və itayətimizin azlığı, zəifliyi. Əgər biz hələ indidən, Şaban ayından özümüzü toparlasaq, özümüzü öyrəşdirsək, Quran oxumağa, oruç tutmağa, Ramazan ayında bizim üçün həm asan olacaq və həmçinin də bunu çoxaldmağa biz bacaracağıq. Çoxalmağı, bunu layiqincə, bütün keyfiyyətləri ilə yerinə yetirməkdə olacaq. Çünki bilirsin, yəni oruç sadəcə yeməkdən, içməkdən insan özü özünü alıqoymaq deyil və yaxud da şəhvətdən. İnsan oruç səbəbindən, orucda olmasından dolayı səsin qaldırmır, pis sözlər danışmır. Necə ki, Rasul sallallahu aleyhi və səlləm buyurur, sizlərdən biri orucdaykən pis söz söyləməsin, səsin qaldırmasın. Birisi onunla dalaşarsa, qoy desin ki, mən orucluyam, mən orucluyam. Yani görürsünüz, başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir ki, Allahın deyir, sizin sadəcə yeməyi, içməyi tərk eləməyinizə ehtiyacı yoxdur. Yəni, oruc tutan insan dilin yalandan qorumalı, böhtandan qorumalı, haqsız şəhadətdən, şəhadəti zurdan qorumalı, namuslu, iffətli insanlara böhtan atmaqdan özün qorumalı, və s. Və bu da belə baxanda asan şeylər deyil, qardaşlar, günahkar nəfs üçün. Lakin biz özümüzü Şaban ayından buna hazırlasaq, o zaman bu bizim üçün Ramazanda da nə olar? Asanlaşar. Asanlaşar və Ramazanda daha bunu layiqincə yerinə yetirə bilərik. Təsəvvür edin ki, sən özü fikirləşəsən ki, özü özlüyünə deyəsən ki, mən bunu Şabanda eləmişəm, Şaban ayı hara, Ramazan ayı hara. Gəl gör bunu Ramazanda mən necə eləməliyəm? Və beləcə sanki insan özü özün tərbiyələndirmiş olur. Şaban ayından Ramazana. Ona görə Şaban ayından Ramazana elə bir keçid eləmək lazımdır ki, bu bizim həyatımızda bir dəyişiklik olsun. Və beləcə Ramazan ayında orucun layiqli tutaq, onun gecələrin layiqli namaz qılaq və əlxüsus da Qədir gecəsinin son 10 günlüyü ki, Allah Taalanın bağışlanmasına səbəb olaq. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə deyir? Deyir ki, kim Ramazanı imanla və savabın Allahdan umaraq oruc tutarsa, başqa hədisdə gəlir ki, kim Qədir gecəsinin imanla və savabını umaraq ihya eləyərsə, başqa hədisdə gəlir ki, kim Ramazanın gecələrin namaz qılarsa, Ramazanın namazların qılarsa, o insanın keçmiş günahları bağışlanır. Təsəvvür ki, üç dənə böyük şans var gözləyir bizi qarşıda ki, bizim keçmiş günahlarımız bağışlanır. Və bundan da istifadə eləmək üçün gərək biz özümüzü indidən hazırlayaq. Çünki şəriətimiz bizə Ramazansa bir müqəddimə qoyub, bir keçid qoyub. O da nədir? Şaban ayı. Şaban ayında böyük bir fəziləti var ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Allah Taala Şaban ayının ortasında məxluqatına bir nəzər salar, məxluqatına baxar və hər kəsi bağışlayar. Subhanallah. Məxluqatına baxar və hər kəsi bağışlayar. Yalnız iki qisim insandan başqa. Müşəhəndən bir də müşrik. İllə müşrik və müşəhəm. Müşriklə müşəhəm. Müşrik bilirsiniz, yəni Allaha şərik qoşar. Lakin müşəhəm barədə elməhli cürbəcür sözlər söyləyiblər. Onlardan bəziləri deyir ki, müsəlmanlara kim bəsləyən? Müsəlmanlarla arasında kin olan insan. Düşmənçilik olan insan. Bəzi elməhli isə deyir ki, müşəhəm bidətçidir. Bidətçidir ki, sünnə əhlinə, İslam əhlinə qarşı onda şəhəm var. Düzün Allah bilir hansıdır, lakin hər halda bu sifətlərdən onsuz da qorunmaq vacibdir və ələ xüsus da bu Şaban ayının ortasında ki, o bizi bağışlanma gözləyir. Bağışlanmaya nail olmaq üçün, əgər qəlbimizdə varsa, o bidət, şirk və yaxud da müsəlman qardaşlarımıza kin, küdurət, gələn eyni, onu indidən özümüzdən müalicə eləyək ki, Allah da Allah məxluqata nəzər saldığı zaman biz də onun məğfirətinə qovuşan qullarından olaq. Bu Allahdan istəyirəm ki, bizlər Ramazan ayının ortasında, Şaban ayının ortasında
keçmiş günahları bağışlanan qullarından eləsin. Və bizləri Ramazana imanla, savabın Allahdan umaraq, təqvayla yetişən qullarından eləsin. Və bizləri Ramazanda məscidlərdə ibadət edən, bizə məscidlər nəsib eləsin, məscidlərimizi açsın, məscidlərdə öz Rəbbimizə layiqli bir şəkildə ibadət edən qullardan etsin. Və həmçinin bizləri Ramazanın gündüzlərin oruç tutan, gecələri namaz qılan və qədir gecələrin ihya edən qullarından etsin. Və ən düzün bilən Allahdır. Və axırı da'vana elhamdülillahi rabbil alemin. Və salatu və salamu alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi əcməin. Həmən o hədis var, kişi kəsin bağışlaması. Şaban ayın bir günün aiddir, yoxsa... Şaban ayın ortasında olur. Hansı gündür o? 15-ci, 14-cü gecəsi, 15-ə kesindir. 14-dən 15-ə kesindir. O, oruçma da daha yaxşıdır. O geciyə heç bir xüsusi bir şey gəlməyir ibadət. Nə oruc, nə namaz. Sadəcə Şaban ayının ümumiyyətlə oruç tutmaq, çoxlu oruç tutmaq bir istəhərdir. Şaban ayının ümumiyyətlə hansı günün xüsusləşmə orada tutmaq olmazdır? Yox.